elektron hərrac portalı istifadəyə veriləcək. Məqsəd, məhkəmə və digər orqanların qərarlarının icrası ilə bağlı hərraca çıxarılan əmlakların satışı prosesində şəffaflığın, operativliyin və vətəndaş məmnunluğunun təmin edilməsidir. Mən hesab edirəm ki, bu müsbət bir haldır bu ölkədə, bu şəffaflığın təmin olması üçün bu müsbət haldır. Bildiyimiz kimi kifayət qədər çox hallarla rastlaşırıq ki, bəli, bəzi çox əmlaklar ayrı-ayrı səbəblərdən məhkəmə qərarı ilə hərraca çıxardılır və bu portal təbii ki, sahibkarlarla, məmurlar arasında ünsiyyətin, hər hansı bir sözləşmənin aradan qaldırılmasına xidmət edir. Burada istənilən bir bildiyimiz kimi fiziki, hüquqi şəxs müvafiq portala daxil olmaqla, qeydiyyatdan keçməklə, heç bir məmurla yenidən ünsiyyətdə girmədən qeydiyyatdan keçərək bu proseslərdə iştirak edə bilər. Ekspert onu da əlavə edib ki, portal hərrazda iştirak imkanlarının hər kəs üçün bərabər və əl çatan olmasını təmin etməklə yanaşı, gələcəkdə beynəlxalq reyting təşkilatları tərəfindən də yüksək dəyərləndiriləcək. Bunun isə ölkəmiz üçün bir sıra üstünlükləri olacaq. Bildiyimiz kimi, bu kimi, yəni ki, kölgə iqtisadiyyatının aradan qaldırılması üçün, korrupsiya hallarının aradan qaldırılması üçün bu kimi addımlar təbii ki, məsələn, ölkənin dayanaqlığı təmin olunmasına xidmət edir. Hesab edirəm ki, bu kimi addımlar, bu proseslər ölkədə davam edəcək. Biz görürük ki, Azərbaycan hökumətinin müvafiq iqtisadi və müvafiq doktrinası məhz elə siyasəti məhz elə Azərbaycanın dayanaqlı inkişafına xidmət edir. Qeyd edək ki, portalda fiziki və hüquqi şəxslər qeydiyyatdan keçərək və elektron kabinet yaradaraq hərrac prosesində iştirak edə biləcəklər. Ekspertlər hesab edirlər ki, hərrac proseslərinin rəqəmsallaşmış formada həyata keçirilməsi vətəndaş-məmur ünsiyyətinin minimuma indirilməsi baxımından da mühüm əhəmiyyət kəsb edir. Arzu Xəlilova, Elmin Bayramlı, Xəzər Xəbər.